Kayseri'm ses olunmasın. Kayseri'm. Kemalinden kemalanlar içinde. Bu zahlerden kimden? O silahı yandırıp şama. Erdim şamda tekeyim dama dama. Sen şöhret getirdin Azerbaycan'a. Senet aleminin kimden? Elim öz dilinde yazdın yarattın. Dağlar açtın zirvelere can attın. Bugün milyon ürəkləri qan attın. Şehir dünyamızın şehri darma. Uyur canım kanım uyur. Alovlunun bu halı. Müsibətdir alovlunun bu halı. Bəd xəbər ağlattı eli mahalı. Sen ne geçerdin şehre sıkalı. Özümle apardın seni. Canım Allah oldu ilk sözü. Kayseri'm sıkıntılık olunsun, Kayseri'm. Allah oldu ilk sözü, Allah oldu son sözü. Gön verdi gönsüzlere, kible sözü, gön sözü. Müslüman tarihinin ilk cümlesi, ön sözü. La ilahe illallah, Muhammeden Resulullah. İlk andan, ilk saatten hakka verdi meydanı. Kovdu öz dergahından, lənətlədi şeytanı. İlahi sevgilerle kucakladı dünyanı. La ilahe illallah Muhammeden Resulullah. Vahid nedir? Tek nedir? Bir nedir? Başa saldı. Mehmet alnındaki nur nedir? Başa saldı. İsrafilin çaldığı sur nedir? Başa saldı. La ilahe illallah Muhammeden Resulullah. Sevgiden kurdu yaptı sarayı, imareti. İnsan sevgisi oldu en büyük ibadeti. İlk günde haber verdi. Son günü kıyameti. La ilahe illallah Muhammeden Resulullah. Fikirler sultanıdır, düşünceler şahıdır. Təbiyyətin xeyirle atılan sabahıdır. Günahkar bendelerin büyülen günahıdır. La ilahe illallah Muhammeden Resulullah. Çok sağ ol. Çalıdır, çal, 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 çal. Dayan! Evden arkaya bak. Gelen insan, gelen konak bize deyiriyor. Dayan herden arkaya bak. Gelen insan, gelen konak. Ya şam olup ya da çırak erdinse, yaşamısan. Ömrü keçirmesen heder, ölüm ölmezliğe değer. Aç bu dünyadan dünya kadar yardımsa, yaşamısan. Od yollarda, su yollarda. Günahın var bu yollarda. Sürünmedin ha bu yollarda yerdinse yaşamısan. Şer ilandır, şer əfidir. Saflık ömrün şerefidir. Qoru görüm şerefidir. Qorudunsa yaşamısan. Könül dostum bir güneşdir, bir aydır. Qəlbimdəki ay qağa haqdan gələn haraydır. Zəlimxanın ürəyi bir saraydır. Hadi alqış deyil, ay Allah sevənlər. Ey Allah! Hayatta herkesin öz kıymeti var. Her baş zinet olmaz taza dünyada. Alçaklık insana bir senet değil. Ucalık kalacak uca dünyada. Düşse yüz emele, girse min dona. Olar mı kargadan yaşın baş sona? Kör oğlu değilmez körün oğluna. Olmaz her azizden koca dünyada. Kulağın suyunun gözü yaşadar. Ocağı alıbı közü yaşadar. Yaşasa söhbəti sözü yaşadar. Cavan Zərimxanı, koca dünyada. Allah rəhmət eləsin. Nemətin qoldu tükənməz. Bin indi gəldiyim yoldu tükənməz. Bir-bir deyim. Bunu aşıqlardan han emri arzur bu. Söhbəti, vaxtı qırdı Zərimxan. Evində qoşacaq telini sazı var. Qoşun oradan hərdən elini bizdə düşün. Elimə qurban olun. Qamadına qurban olun. Sərrat gözü var. Ay, sənətkar halını sordu Zərimxan. Hazbet gezen ferem, avazı şirin. Ağıldan iridir, kemaldan derin. Tüm hak yolunu, emri aşrem şirin. Senetkar halini sordu derim. Aziz cemaat. Siz Semed Vurgun, Semed Vurgun dünyasını değişen de böyle telazım olur. Siz de gelin kan yavrum. Şair o şaire deyirler ki, onun misraları diller ezberi. Sizin her birinizin karşısında baş eğren. Baş eğren. İnanın sen onun ruhu bugün bizlendi. Alkışlayın o ruhu bir devreye. Bu dünyadan koymak olmur ilahi. Aman Allah, dünya necə şirindir. Kayseri'm ses olmaz. Son şehirlerdir, kulağa sık. Ha Gezenfer, sen dinledin. Kayseri'm. Dur.
sözüm var. Bu dünyadan doymak olmur ilahi son şehirleriydi. Aman Allah, dünya necə şirindi. Fəsil gözəl, həftə gözəl, ay gözəl. Of, aman Allah, dünya necə şirin. Küsmə məndən, ay zəlim xan. Kim bəxtindən, talihindən yarıdı? Kimin bəxti axıracan sarıdı? Fəlsəfiyə bax, kitabın da adı buradan götürür. Dünya çiçək, insan oğlu arıdır. Aman Allah, dünya necə şirin. Göylərə bax, göy günlü yağışdı. Yerlərə bax, yeri güllü naxışdı. Gözəllər tülək tərlan baxışdı. Aman Allah, dünya necə şirindir. Zülqar Abdullah abdan. Baxmaq üçün bərəsi var, bəndi var. Gəzmək üçün şəhəri var, kəndi var. Çörək var, şəkəri var, qəndi var. Aman Allah, dünya necə şirindir. Səsi gələn səssiz ölmək istəmir. Hər bir canlı ölüb itmək istəmir. Hamı gəlir, Allahın dostu hamı gəlir, gələn getmək istəmir. Ay Zəlimxan, dünya necə şirindir. Aman Allah, dünya necə şirindir. Böyük şairimiz Allah rəhmət eləsin. Bağışlayın, bağışlayın. Hörmətli, şərəfli Azərbaycan milləti. Təsliyyət deyirəm hamıza, təşəkkür edirəm bu millətin bu iddiasından birliyinə təşəkkür edirəm. Dünən gecə Tehrandan yoldan çıxanda, qara düşəndə, hə, qara düşəndə, Zimistanda dost yolunda Qarabağ, Zəlimxan deyir. Onun dilincə yazıram. Zimistanda dost yolunda Qarabağ, apardığım dövlətə bax, bara bax. Ay Hazara, sinəmdəki yara bax. Canlara can verirəm, tez gəl. Zəlimxanın uşaqlarının dilincəni oxuyacaq. Mənim Məkkəm Mədinəmdir, atam evi. Atam evi, neyilirəm atasız evi, atam evi, atam evi. Orada göz açdım dünyaya, baxdım günə həm də aya, oxundu 30 cüzaya, atam evi, atam evi. Ziyarətə divar daşa, deyilənlər gəldi başa, yenə də köhnə damdaşa, atam evi, atam evi. Ellər gəlib ocağına, sığınıbdır bıcağına, dur al məni qucağına, atam evi, atam evi. Elli xanım. Sağ olun. Buyurun, buyurun. Bir dənə deyil adamı. Vaxtında uzadıq kömək əlini, vermədin mənimlə əl-ələ dünya. Nəyimə lazımdı vaxtı keçəndə, göydən qızıl yağdır, ləl ələdin. Yolsuz yoxuşlarda yordun dizləri, ahınla qurutdun göy dənizləri. Qoy kəssin çiynimi kəndir izləri, dərdi dərd üstündən şələlə dünya. Acı el üstümdən əsdikcə əsdi, yağan qar yolumu bağladı kəsdi. Gəl məni yandırma, bu qədər bəsdir. Mən ki nə kərəməm, nə lələ dünya. Aşılmaz dağlar, mən necə aşım? Zəlimxan, küsədən çatılıb qaşın. Bu sənin daşındır, bu mənim başım. Nə qədər istəsən, indən belə gəl ələ dünya. Xahiş edirəm bizim Cənubi Azərbaycanımızdan böyük bir azman sənətkarımız. Xətirin çox istədiyim, sənətinə böyük hörmət elədiyim. Sağlığında Zəlimxan Yağğun ən yaxın dostu, sənətinə böyük qiymət verdi. Öz ailə bir üzvü biz kimi. Çingiz Mehdi bura sazımızı verək, Təbrizdən gəlib. Ana Təbrizimizdən. Bizim atamız oğurdu, qardaşımız oğurdu, dədəmiz oğurdu.
Buyurun. Sağ ol adam. Sağ ol. Sağ ol. Sağ ol. Biraz da geri çekin. Herkesin öz yerinden desin de şehir beri gelin. Biraz dala durun. Biraz dala durun. Dala çekin. Ayaklanmayalım, ayaklanmayalım. Ya Rabbi. Kurban olalım, el sevgisidir, başa düşürüyor. Bir dakika, özür istedim, bir dakika. Sen istedim. Mükemmel. Erman Ezmokim. Bütün Türk halkının, bütün Türk halkının böyük şairi, böyük alimi, aşık sənətinə belə bir bağlı bir insan ki, bu günlər bizdə təəssüflə bizdən aralanıbdır, bizdən cismən aralanıb, ruhən bizləndir. Hər dəfə məni görəndə məndən istəyərdi ki, bir dənə Qorçalı gözəlləməz çalqınan, bir dənə Dilgəmi çalqınan, bir dənə Hüseyin Sarajını çox, həm də hər zaman çox sevirdi, elə biz də sevmişik. Onun bir dənə havasını hər zaman məndən istəyərdi. Mən istəyirəm bu günləri bunun məzarının başında. Şeirə Son zamanlar yazdığı bir şeiri deyim. Qoca dünya dolaşdırır addım başı. Qoca dünya dolaşdırır addım başı, əvvəl-əvvəl sığal çəkir, öyür bizi. Ə, kişiləşib dizlərimiz bərkməmiş, zopasıyla, şallağıyla döyür bizi. Həyat dəniz, ömür qayıq, can avardır. Hər nə varsa canı tapdı, cana vardı. İnsan quzu, vaxt kən fürsət canavardır, loxma-loxma tikəkə yeyir bizi. Gəlişimiz şıx gətdi bu dünyaya, gedişimiz döndü yasa, döndü vaya, insanların biri dəmir, biri qaya, əylmirik, əylmirik, zaman özər bizi, zaman özər bizi. İnsan oğlu vaxtı köşməz dünyadan, canım Çingiz, gözüm Çingiz. İnsan oğlu vaxtı köşməz dünyadan, bir qəzası bir qədər yoxdursa, xoşbəxtlərin xoşbəxtidir dünyadan, yurt sarıdan dərd sər yoxdur. Ocaq keçsə könül küldən qorunmaz. Qərib düşən qürbət eldən görünmaz. Ay Pinhan, o dağlarda adətimiz qorunmaz, oğul toy qızına məri yoxdursa. Ceyran bulaq sinəm üstdən car olmur. Başı üstdən saz dillənmir, kar olmur. Ay cəmat, niyə mənim qulaqlarım kar olmur? Dəli dağdan bir xəbər yoxsa? Vaxtı solub tökülməzdi Xəzəli. O torpağın öz başı idi, öz əli. Necə gəssin Azərbaycan gözəli? Tərtər kimi bel kəmər yoxsa? Tərtər çayım. Bir canı var hər yaranan dastanın. Ruhu yoxsa özü yoxdur insanın. Qan yaş tökər ağdabanlı qurbanın, qonaq gələn ələskər yoxdursa, saz özüydü, söz özüydü, səs özü, bir dünya idi bu dünya bəs özü, Zəlimxanın nə özü var, nə sözü, ana yurdun kəlbəcər yoxdursa, ana yurdun kəlbəcər yoxdursa. Yaradanım yaxşı bilir, beşiyə sığarsan, zaman vaxtı dünya sənə dar gələr. Bir vəfadır, bel bağlama ömrə sən. Aylar keçər, quş yetirər, qar gələr. Əlməyə qoymayasan işini, sındırasan ehtiyacın dişini. Nizam olmaq tez ucaldar kişini, hardan gəlsə əllərində var gələr. Qılın gəlsə qalxan olmaz hər sinə. Oğulsansa, çətin günə gərsinə, ay Zəlimxan, iş dönəndə tərsinə, nə dost satar, nə imdada yar gələr. Amma bugün elmin obanı... Millətimə qurban olun, millətimin başı da olun. Çoğluqsan sən, yaradanım, yaradanım yaxşı bilir. Yolun köpəri, yolun köpəri, dünənin söhbəsi deyil. Birazdan bir 15 dəqiqə dağılaq, çox oturmaq. Qulaq haqqdan gələn səsdə,
Könül gündə yüz həvəsdə, mənim yolum pərdə üstə, yanan sizlərin yoldur. Mənim ışıq yazanan yollar, Tanrıya uzanan yollar, halallı kazanan yollar, xoş qədəmlərin yoludur. Ruhum yollara bələddir, yol çaşanlar xəcalətdir, Nuh İbrahim Məhəmməddir.